Manzara diye manzara. Salam aziz dostlar. Hər vaxtınız xeyirli olsun. Bugün 7 may 2026-cı il. Deməli, çiçək tozu yığmaq üçün tələlərdən qısa məlumat verəcəm. Ümumiyyətlə, mən çiçək tozu yığmağı xoşlamıram. Yəni, az bir miqdarda özüm üçün yığıram ki, mənə bəs edir. Yəni, arıların bu tələlərdən keçməsi, arıların nə qədər əzab əziyyətlə bu kiçik ölçülü dəliklərdən keçməsi mənim üçün bir dəhşətdir. Mən buna baxa bilmirəm. Çünki sevmirəm arıların bu qədər əziyyət çəkdiyini. Deməli, baxın. Bir neçə vaxt bundan əvvəl paylaşmışdım. İran istehsalı olan çiçək tozu aparatları bu Çin istehsalı çiçək tozu aparatı. Bu isə Ukrayna istehsalı. Yəni, bəlkə bir 15 il bundan əvvəl Ukraynadan gətirilmiş çiçək tozu aparatıdır. Düzdür, mən bu dəlikləri biraz genişləndirmişəm. 5 millimetrlik sverlo ilə. Burada hələ ki sakitçilikdir. Baxın, yenə də digər iki gövdəli pətəyimizdə yenə də Ukrayna istehsalı. Bu da İran istehsalı. İndi gedək bir İran istehsalı olan aparatda bəzi dəlikləri mən genişləndirmişəm. Baxaq orada nə vəziyyətdir. Deməli, diqqətlə baxsanız, aşağıdan 3 sıra genişləndirilib. Biraz sakitçilikdir. Nəysə. Belə bu iş deyil. Dostlar, mən güləm yığıb satıram. Amma bu çiçək tozunu yığılması prosesini görə bilmirəm. Vəssalam. Cəhənnəm olsun bu çiçək tozu da. Bağışlayın, bağışlayın, bağışlayın sizi. Çox narahat etdim. Lazım deyil. Qoy arılar işləsin. Yazırdılar. Qoy çalışsınlar. Demirəm. Gedin, çalışın. Gedin, sərbəst. Azad buraxdım sizi. Deməli, dostlar, bu çiçək tozudur. Bunlar bir gün ərzində, yəni eyni gündə müxtəlif arı pətəklərindən götürülmüşdür.
Baxın, bu gətirilən çiçək tozu müxtəlif çiçəklərdən yığılıb, yəni bir arı ailəsindən götürülüb. Bu başqa arı ailəsindən. Bu da başqa arı ailəsindən. Deməli, bu isə qarışıqdır. Yəni 3-4 ailədən yığılıb üst-üstə tökülüb.